VMF şirkəti Azərbaycanın müstəqilliyinin 100 ilini həsr etdiyi öz adını daşıyan ilk saat markasının təqdimat mərasimini keçirib. Təşkil olunan təqdimat mərasimində tanınmış elm, sənət adamları və ictimai xadimlər iştirak edib. Şirkət tarixinin qısa xülasəsi ilə açılan tədbirdə VMF saat kolleksiyaları təqdim olunub. VMF saatlarının iyi əməl və yaradıcısı olan VMF şirkətinin təsisçi Vahid Mustafayev çıxışında bu saatların uğur yolunda olanlara həsr etdiyini bildirib. Qeyd olunub ki, 1997-ci ildən indiyədək VMF şirkəti Bakıda və Azərbaycanın ən böyük şəhərlərində dizayn və rahatlığa yüksək xidmət göstərən peşəkar komandası ilə 20-dən çox salonda saat sevərlərə xidmət göstərir. Təqdimat mərasimində VMF saatlarının elçiləri də təqdim olunub. VMF saatlarının uğur fəlsəfəsinin elçisi kimi muğam ustadı tenor Mənsum İbrahimov elan edilib. Mənsum İbrahimov VMF saatlarının zövq və dəyərlərini özündə cəmləşdirən muğam, azman, tor və ulduz kolleksiyasının elçisidir. VMF saatlarının daha bir elçisi isə dünya şöhrətli rəqqasə baletmeyster Təranə Muradova elan edilib. Təranə Muradova VMF saatlarının zəriflik və qadınlığı özündə cəmləşdirən mirvarı, miras, bulvar və naxış kolleksiyasının elçisi olub. Təqdimat mərasimində xalq şairi Sabir Rüstəmxanlı və sənətşünaslıq elmləri doktoru xalq artisti Leyla Şıxlınskaya da çıxış edib. Cabir Məmmədov, İnam Acev, Cəlil Rəcəbli, Səs TV. Mustafa ilə gözün aydın deyirəm. Əslində, Sabir müəllimin